Bir neçə gündür sosial şəbəkələrdə və bir sıra xəbər portallarında Azərbaycan Silahlı Qüvvələrinin keçmiş başqərargah rəisi general-polkovnik Nəciməddin Sadıqovun əlində gizli qəbullar keçirməsi iddiası ilə bağlı xəbərlər yayılır. Yayılan xəbərlər cəmiyyətdə ciddi rezonans doğurub. Ölkə TV xəbər verir ki, manşet as ölkə ictimaiyyətində ciddi rezonans doğuran bu vacib məsələ ilə bağlı keçmiş başqərargah rəisi ilə əlaqə saxlayır. General-polkovnik saytımıza xüsusi açıqlamasında yayılan xəbərlərin yalan olduğunu bildir Bu iddilar yalandır, cəfəngiyattır. Belə xəbərlər hardandır? Sadəcə gülməlidir. Təbii ki belə şeylər ola bilməz, deyə o bildirib. Azərbaycanda alim vəfat edib. Azərbaycan alime fizika riyaziyyat elmləri doktoru, professor, akademik, Azərbaycan Milli Elmlər Akademiyası Fizika İnstitutunun Molekulyar Spektroskopiya laboratoriyasının müdiri Çingiz Əvəis oğlu Qacar bu gün 92 yaşında vəfat edib. Ailə yaxınlarından aldığımız məlumata görə, Alim bu gün son mənzilə yola salınacaq.